Götür qılıncını çək sifətinə, tarixin ləkəsin silasılan oğlu. Batil əqidəni çevir tərsinə, Allahın nər oğlu, Şiraslan oğlu. Öldür əqidəsin, qoy dirilməsin. Toxumu cücərib qoy irilməsin, meyvəsi yetişib qoy dərilməsin. Allahın hürr oğlu, pir, aslan oğlu. Haqqa zülm edənə rəhm eyləməsən, gər ki, haqq aşıqı eşq əsirisən. Sənin imanına, elminə əhsən, dayan tarixlərdə, dur aslan oğlu. Qoy bugün biz sənə kömək göndərək, qoy bugün düşmənin nurun söndürək, qoy bugün səninlə əl-ələ verək, düşmənin boynunu vur, aslan oğlu. Şahiddir gücünə Leylətül Hərir, aslanım düşməni torpağa sərir. Şiyələr, aslana ucalı təkbir. Çağır haqq. Hesabı sor, aslan oğlu. Niyyətin bəllidir, əqidən də pak. 500 sərkərdəni sən eylədin xak. O gün şamlıları eylədin həlak. Döyüş, Allah nuru. Yor, aslan oğlu. Niyyəti amalı murdar, hiləgər. Səni aldatmağı bildilər hünər. Sonda həqiqəti öyrəndi bəşər. Qoy olsun onları xar, aslan oğlu. O günün harayı bu günə çatdı. Əli aşıqində qəzəb oyatdı. Şərəfsiz kişilər məsləkin satdı. İzin ver eyləyim car, aslan oğlu. Münafiq kişilər bir çöpə dəyməz. Yaltağa namərdə boyun əyilməz. Bir ömür yaşayır onlar da əbəs. Çox təəssüf, bu gündə var, aslan oğlu.